Şor verirler yani törensin şor çekirler. Şor böyle. Çörek bu buyda. Yani çıksak bu buyda. Şor bu buyda. Çöreğe baksa min şükür. Yani min şükür eyleyemirəm. Ben özüme göre demirəm. Onlara göre deyirəm. Ben ne olsa yiyerim. Ve o uşaqlar o çöreğinden doymur. Qup qurudur çörek. Sərsə yiyirlər yerlər məktəbə. Ya məktəbdə de o uşağın ağzına baxırlar. Bu uşağın ağzına baxırlar. Səsinin nəfsi çəkir. Bəli, uşaqlar da geri məcbur qalıb. Bufetdən, uşaqlardan, ev uşaqlardan dinlənməli məcbur olur. Bakının Xətai rayonu 3 saylı uşaq evinin sakini Məhəmməd Hacıyev və onunla bağlı baş verənlər məsələni yenidən aktuallaşdırdı. Xatırladaq ki, Məhəmməd Hacıyevin sakini olduğu uşaq evində baş verən qanunsuzluqlarla bağlı video müraciəti yayıldıqdan sonra o Maştağa qəsəbəsində yerləşən 1 saylı Respublika Psixiatriya Xəstəxanasına yerləşdirilmişdi. Lakin yeniyetmənin psixiatriya xəstəxanasına göndərilməsi birmənalı qarşılanmamış, buna qərar verənlər qınanmışdı. İki gün əvvəl bu mövzuya həsr etdiyimiz verilişdə studiyaya telefon bağlantısı ilə qoşulan xəstəxananın həkim psixiatrı Sevin Hüseynova bildirmişdi ki, Məhəmməddə davranış pozuntuları var və o korreksiya olunmaq üçün bir neçə dəfə müalicəyə cəlb olunub. Əvvəllər müayinə olunubdu, davranışında onda pozuntular aşkar olunub, indi təkrarən xəstəxanaya qəbul olunub. Verilişimizdən bir gün sonra həmin xəstəxananın baş həkimi Ağa Həsən Rəsulov mediyaya yeniyetmənin ruhu xəstə olmadığını və onun müalicəyə ehtiyacı olmadığını deyib. Maraqlıdır ki, bu açıqlamadan bir gün sonra Ağa Həsən Rəsulov işindən azad edildi. Məhəmməd Hacıyevlə bağlı vəziyyətin nə yerdə olduğunu öyrənmək məqsədi ilə bir saylı Respublika Psixiatriya Xəstəxanasına yollandıq. Xəstəxananın nəzarət buraxılış məntəqəsində yeniyetmənin qardaşı Əli Hacıyevlə rastlaşdıq. Mühafizə xidmətinin nümayəndələri isə çəkilişə mani olaraq Əlinin qardaşını evə aparmaq üçün gəldiyini bildirdi. Mən dedi yaxa çəkiliş eləmirəm. Qardaşını çəkirəm, çəkirəm, qardaşını çəkirəm mən. Qardaşım şurada çəkərsən. Ha, yox. Zəhmət olmasa çıxıb bayırda çəkilirəm. Qardaşı yaxınlaşdı. 12 yaş çox. Halbuki digər telekanalın əməkdaşı rahatlıqla xəstəxanaya daxil olaraq Məhəmmədi və qardaşını taksi vasitəsilə öz verilişlərinə yola salır. Bütün bunlar məsələ ilə bağlı vəziyyətin mürəkkəb olduğunu göstərir və ortaya xeyli suallar çıxarır. Necə olur ki, psixi cəhətdən sağlam olan Məhəmməd psixoloji xəstəxanaya yerləşdirilir? Məhəmməd Hacıyevin 3 saylı uşaq evi ilə bağlı söylədikləri həqiqətdirmi? Adiyyəti dövlət qurumları uşaq evlərində baş verən negativ hallarla necə mübarizə aparırlar? Bugün sabahı saxlamadan bu suallara aydınlıq gətirməyə çalışacağıq.